Vətəndən uzaqda, qərib ölkədə yaşamaq, həyat qurmaq asan deyil. Üstəlik, elmi fəaliyyətlə məşğul olub vətəni layiqincə təmsil etmək daha böyük məsuliyyətdir. Təbii ki, bütün bunlar sərhədsiz səbr, yuxusuz gecələr böyük əmək tələb edir. Əgər bunun öhdəsindən gələ bilirsinizsə, bir gün Nobel mükafatçısı belə ola biləcəksiniz. Vaxtı ilə Atom Enerjisi üzrə Beynəlxalq Agentlikdə çalışan yeganə soydaşımız Bakılı oğlan Bəxtiyar Siracov kimi. ATV Xəbər eksklüziv müsahibəsində elmi fəaliyyətindən, Beynəlxalq Agentlikdə necə işə başlamasından və nəhayət Nobelə aparan yoldan danışır. ...1957-ci ildə Bakıda ziyalı ailəsində dünyaya göz açan Bəxtiyar Siracov orta və ali təhsilini doğma şəhərində alır. Bakı Dövlət Universitetinin Tətbiqi Riyaziyyat Fakültəsini bitirəndən sonra yolu Rusiya ardınca Slovakiya Elmlər Akademiyasından keçir. Vətənə qayıdaraq Bakıda elmi fəaliyyətlə məşğul olur. Bakıya dönəndə artıq biz burada Azərbaycanda olan layihələrə qoşulduq və bir neçə təşkilatlarla onların informasiya sistemlərinin hazırlanmasında əməkdaşlıq etdik. Dərs fəaliyyətində məşğul olmuş həm universitetdə bir il ərzində IT üzrə tələbələrə dərs demişəm. Özüm proqram təminatı yazmışam, mənim yadıma gəlir ki, hələ fərdi kompüterlər bizə təzə-təzə gəlməkdə idi və böyük bir tələbat var, məsələn, Azərbaycan dilində mətnlər hazırlamaq, bunları printerə vermək, çap eləmək və mən o proqramlardan birini yazmışdım Azərbaycan dilində çap eləmək üçün və uğurla da çoxsaylı təşkilatlarda işlədildi. 1990-cı illərin əvvəllərindən isə onun həyatı Avstriya ilə bağlanır. 1995-ci ildə böyük maraq dairəsində olan Dünyada nüvə enerjisindən sülh məqsədləri üçün istifadəni nəzərdə tutan texniki təşkilat, Atom Enerjisi üzrə Beynəlxalq Agentlikdə işə başlayır. Bəs necə olur ki, çoxlu namizəd arasından məhz o seçilir? Nəyə görə mən üstünlük qazandım və bu işi mənə təklif edirlər? Biz ondan öncə fərdi kompüterlərin təzə çıxdığı vaxtlar idi. Yəni, bütün təşkilatlar az qala böyük mainframe deyiləm. Kompüterlərlə çalışırdı. Fərdi kompüterlər meydana gələndən sonra biz də fokusumuzu çevirdik fərdi kompüterlərin proqram təminatını və AYBA da həmən dövrdə keçidin içində idi. Yəni, biz də öz biliyimizlə, təcrübəmizlə bu işlərə qatılmaq şansını aldıq. Department of Safeguards, həmən o şöbədə çalışmağa başladım. Proqram sistemlərinin yaradılmasına qoşuldum. Əvvəl komandanın içində çalışdım, ondan sonra layihələr verildi, mənə layihələr rəhbərlik etdim. Ondan sonra da kariyerimin sonlarına doğru bir şöbə verildi, yəni informasiya sistemlərinin yaradılması şöbəsinə ona rəhbərlik elədim. 2005-ci ilsə həm Bəxtiyar Siracovun, həm də çalışdığı təşkilatın fəaliyyətində mühüm tarixi hadisə ilə yadda qalır. 2005-ci ildə Norveç Nobel Komitəsi bizim təşkilatın uğurlu fəaliyyətini nəzərə alaraq, yəni atom enerjisinin dinc məqsədlərlə istifadə olunmasına təminatı verdiyimizə görə, yəni yüksək keyfiyyətli şəkildə bunu icra elədiyimizə görə, bizim o zamanki direktorumuz Məhəmməd Əlbəradayı və o zaman AYBA-da işləyən bütün əməkdaşları Nobel sülh mükafatına layiq göründü. Yəni, bu mükafat elə bil ki, yarı-yarı nisbətdə direktorumuz və əməkdaşlar arasında paylaşıldı. AYBA-ya girişdə bütün işçilərin adları bir siyahıda göstərilir. Mənim də adım onların içərisində var. Beləliklə, Bəxtiyar Siracov əfsanəvi bakılı fizik Lev Landaudan sonra Nobel mükafatı alan ikinci Azərbaycanlı olur. Uzun illər AYBA-da çalışan həmyerlimiz deyir ki, nüvə texnologiyası yalnız sülhə xidmət etməlidir. Çünki nüvə müharibəsi baş verərsə, burada hər hansı bir tərəfin qalibiyyətindən söhbət gedə bilməz. Bu məsələnin, mən deyərdim, iki tərəfi var. Bir texniki tərəfi var, bir də siyasi tərəfi. Texnik tərəfi mövcud olan nüvə texnologiyalarının təhlükəsiz, dayanıqlı şəkildə istifadə olunması və elektrik enerjisinin istehsalına yönəlmiş prosesləri idarə etmək, nəzarət etmək bayaq söhbətimizdə dediyimiz kimi AYBA-nın nəzarətindədir. Yəni, bu cəhətdən
dünya ictimaiyyəti müəyyən mənada rahat nəfəs ala bilər. Siyasi tərəfi isə odur ki, dövlət idarə edən siyasətçilər, hökumətlər, bəşəriyyətin təhlükəsizliyinə məsuliyyət hiss edən siyasət adamları növbə təhdidlərindən uzaq durmalıdır. Atom Enerjisi üzrə Beynəlxalq Agentlik kimi nüfuzlu təşkilatda çalışmış yeganə azərbaycanlı hazırda təqaüddədir. Ancaq müəllifi olduğu uğurlu layihələrlə agentliyin tarixinə adını qızıl hərflərlə yazdırıb. Məleyin İnqilablı, Pərviz Əliyev, Fatimə Salmanova, ATV Xəbər. Qarabağ Universiteti